Salam, hər vaxtınız xeyir olsun. Hörmətli kanal izləciləri, mas hazırda dayanacağa yaxın, dayanacaqdan bir 100-150 metr aralı məsafədə 3 otaqlı həyət evi satışdadır. Ev artıq e, təmir olunub, tam təmirli vəziyyətdə. Demək olar ki, yəni xırda bir işləri qalıbdı, onlar da tamamlanıb təhvil veriləcəkdir. Bu evin üst görünüşüdür. Ev 1,5 sotda tikilibdir. Yan tərəfinə keçməyə yeri var. Padvalı, yəni yə, zərcəmsi var. Geniş, hündür zirzəməsi var, külsülüdür. Bura evin həyətidir, göründüyü kimi. Yəni bir neçə maşın, yəni 2-3 maşın rahatlıqla həyətə yerləşir. Darvaza yeri və bura isə yol. İndi yol da düzələcəkdir. İndi daş tökülüb, hal-hazırda işlər gedir. Bir də evin üst görünüşünü göstərim və kombi sistemi hər bir otağa çəkilib. Kombi üçün yer burada qoyulubdur. Hazırdır artıq. Evə daxil olaram. On qeyd etdim ki, qoşa daşla tikili fundament, karkas betonudur. Evə daxil olduqda dəhlizi və dəhlizdə e, demək döşəməsi laminatdır. Otaqların hər biri dəhlizə açılır. Sağ tərəfdə belə bir geniş zal otağı yerləşir. Yəni artıq təmir demək olar ki, başa çatıb. Yəni xırda bir işlər qalıbdır. Göründüyü kimi. Yəni bunlar da tam təhvil veriləcəkdir. Hal-hazırda e, yəni təmir işləndi iş gedir, yəni tamamlanır. Bura yataq otağıdır. Və ikinci bir yataq otağı. Yəni 3 otaqdan ibarət. Pəncərlərin üstündə hər birində karinzalıq üçün yer saxlanılıbdır. Göndüyü kimi otaqların hər biri işıqlıdır, gün işığı düşür. Bura isə mətbəxi sensorlar da göründüyü kimi şəbəkə sistem də yığılıbdır. Qaz, su, işıq daimidir, sənəd qaydasındadır, çıxarış mülkiyyətdir, notarial kontorda alğı-satqıya gediləcəkdir. Bura isə sanitar qovşağı, hamam otağı. Mətbəx kafellidir. Evin başlanğıc qiyməti 43 min manat deyilir. Yəni 43 min manat real alıcılara endirim olacaqdır. Hər kimə Allah səlah xeyrini versin.